Salam əziz izləyicilərim, hər birinizi salamlayıram. Bugün sizinlə çox gözəl, fərqli, dadlı bir tort resepti paylaşacağım. Zənci gülüşü adlanır tortumuz. Çox gözəl, dadlı bir tortdur. Hazırlasaz, peşman olmazsız. İnşallah hazırladıqda bəyənərsiz hər biriniz. İlk olaraq tortumuzun biskvitini hazırlayacağım. Bunun için bize lazım olan ərzaqlarımız 6 adet yumurta sarısı götürmüşəm. 1 stəkan şəkər tozu, 1 stəkan süd, 100 gram əridilmiş kərəyağı, 2 xürək qaşığı kakao, 1 adet vanil, 1 adet qabartma tozu götürmüşəm. Onu da deyim əziz izləyicilərim, kakaomuzu yaxşıca ələkdən keçiririk, içərisində topacıqlar qalmasın deyə. İlk olarak yumurta ve şeker tozumuzu yaxşıca çalırıq ağarana kimi. Yumurta ve şeker tozumuzun üzerine eridilmiş kereyağımızı əlavə edib biraz daha çalırıq. Çox çalmağa ehtiyac yoxdur. Hazır olan məhlulumuzun üzerine südümüzü əlavə edib biraz daha çalırıq. Sonra üzerine quru ərzaqlarımızı əlavə edirik. Kakaomuzu. İstəkən yarım unumuzu, qabartma tozumuzu, əlavə edib, vanilimizi də əlavə edib, yaxşıca taxta qaşıqla qarışdırmışam mən, mikserlə qarışdırmırıq, əziz izləyicilərim, bu etapda qaşıqla qarışdırırıq. Qabımızın içərisinə yağlı kağız əlavə eləmişəm. Dibinə və kənarlarına, kənarlarındakı kağızı biskvit xəmiri ilə yapışdırmışam. Əvvəlcədən qızdırdığımız 100 dərəcəli sobada bişiririk biskvitimizi. Əziz izləyicilərim, onu da deyim ki, biskvitimizi bişdikdən sonra üzü üstə çeviririk ki, biskvitimizin orta hissəsi çökməsin. Yəni arxası üstə qoysaq, qabdan çıxartdığımız formada qoysaq, biskvitimizin ortası çökəcək. Üz üstə çevirdikdə orta hissəsi çökmür biskvitimizin. İndi isə yumurta ağlarını, 6 ədəd yumurta ağını əvvəlcə köprənə kimi biraz çalırıq. Sonra üzərinə 1 stəkan şəkər tozunu az-az 3-4 dəfəyə əlavə edib tam bezə halına düşənə kimi çalırıq. 1 ədəd də vanil əlavə edirik yumurta ağımıza. 6 ədəd yumurtanın ağıdır. Sarısını biskvitinə istifadə elədim. Üzərinə bir çay qaşığı qədər limon suyu əlavə edirəm. Yumurtanın dadı gəlməsin deyə. Bu formada tam ağarana kimi çalırıq. Qabımıza yağlı kağız sərmişəm. Bezimizi tökdüm. Əlavə elədim qabımıza. 50 dərəcədə bişirəcəm bezimizi. 40-45 dəqiqə ərzində bişir. Bişdiyini bilmək üçün əziz izləyicilərim üzərində əlimiz yapışmırsa, bezi əlimizə yapışmırsa demək bişibdi. Çox da bişirib qurutmaq olmaz. Bişirdikdən sonra tez çıxarmırıq qabından. Tez çıxarsaq bezimiz çöküb köpü gedəcək, nazik formada qalacaq. Üzəri üçün şokolad götürmüşəm, 3 xörək qaşığı damla şokoladdır. Üzəri üçün glazur hazırlayacağım. Artıq bezimiz soyudu. Mən qabından çıxardacağım bezimizi. Çıxardım bezimizi. Tortumuzun üzərinə əlavə edəcəm, yerləşdirəcəm. Onu da deyim əziz izləyicilərim, asla yerləşdirmək lazımdır. Çünki bezi qırıla bilər, aralana bilər bir-birindən. Artıq yerləşdirdim. Ehtiyatlı bir şəkildə. Mənim biskvitim bezidən böyük olduğu üçün kənarlarını kəsmişəm. Hər ikisini eyni ölçülü qabda bişirmək lazımdır. Glazur üçün isə şokoladımızın üzərinə 2 xürək qaşığı bitki yağı əlavə elədim. Su hamamında əritmişəm. Tortumuzun üzərinə əlavə elədim bezimizi, glazurumuzu. Üzərini isə özüm şokoladdan hazırladığım
bəzəyəcəm. Çox gözəl fərqli bir tortdur. İnşallah hazırlayarsınız. Siz də əziz izləyicilərim razı qalarsınız. Artıq mən tortumu tam hazırladım, yığdım. İçərisini göstərmək üçün kəsdim əziz izləyicilərim. Onu da deyim ki, ən azı bir saat soyucuda saxlayıb sonradan kəsmək lazımdır ki, qlazur dağılmasın. İzlədiyiniz üçün təşəkkür edirəm əziz izləyicilərim. Kanalıma dəstək olmağı, abunə olmağı, zil düyməsini açmağı unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm.